Salam, mən autizm sindromu diaqnozu ilə doğulmuş bir uşağam. Çoxları məni autizmli uşaq deyə tanıyır. Lakin mənim adım autizmli deyil. Bəlkə də məni parkda görmüsən. Birdən qışqırmışam, ağlamağa başlamışam, əllərimlə qulaqlarımı tutmuşam, özümü yerə çırpmışam. Bəlkə də səninlə göz kontaktı qurmaqdan çox qorxmuşam. Bəlkə də nə qəribə uşaqdır deyə düşünmüsən. Bəlkə də anamı qınayan baxışlarla süzmüsən. Amma mən nə pis, nə də yaxşı uşağam. Mən bir uşağam. Sadəcə dünya mənim üçün biraz çox səsli, biraz çox parlaq və daha çox sürətlidir. Sənə adi gələn səslər mənim üçün ağrı ola bilər. Sənə adi gələn baxışlar məni çox qorxuda bilər. Mən insanları sevirəm. Bəzən necə yaxınlaşacağımı bilmirəm. Uşaqlarla oynamağı da sevirəm. Bəzən oynamağın təhərini bilmirəm və hər şeyə rəğmən ailəm məni sevir. Xüsusən də anam. Necə ki sən öz övladını sevdiyin kimi.